Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində tam mərkəzdə, məktəbə, bağçaya, bazara yaxın belə bir 3 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz deməli yerləşir Xırdalanın tam mərkəzində. Körpü bina tikintiyə məxsusdur. Kupçalıdır. Hündür mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 65 kvadratdan ibarətdir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada sağda yerləşir sanuzelimiz, aksesuarlar quraşdırılır. Burada belə bir detski otağımız var. Tam təmirli, kupçalı evdir. Bura evimizin otaqlarından ikincisi. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx də normal ölçüdədir. Tam təmirli və gözəl evdir. Həqiqətən də. Burada isə yerləşir mənzilimizin ikinci otağı. Bu otaq yataq otağı kimi nəzərdə tutulub. Bu otaqdan eyvana çıxış da qoyulub. Evimizin start və qiyməti 128 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.